Salam, hər vaxtınız xeyir, real tamaşaçılarım. Qida təhlükəsizliyi, standartlara cavab verməyən məhsullar, avadanlıqlar bu dəqiqə az qala kütləvi qırğın silahlarına bərabər tutulan bir məsələdir. Ümumiyyətlə, Azərbaycanda bu sahədə vəziyyət necədir? Və ya standartlaşma, metrologiya və patent üzrə dövlət komitəsinin işi elə adına uyğun olaraq standartlara cavab verirmi? Sualımı komitə sədrinin müavini Niyazi Rəhimova ünvanlayacağım. Hər halda çox maraqlı suallar var. Sizin üçün də yəqin ki, yaxın 25-yarım saat ərzində, dəqiqə yarım saat ərzində maraqlı bir veriliş gözləyir. Niyazi bəy, xoş gəlmişsiniz. Xoş gördük. Ümumiyyətlə, bilmək istəyirdim, standartlar hansı meyarlarından ölçülür? Təbii ki, hər bir məsul fərdi yanaşma tələb edir. Amma ümumi bir standartlaşma qaydaları mövcuddurmu sizcə? Çox sağ olun, minnətdaram ayırdığınız diqqətə və vaxta görə bu mövzuya. İlk növbədə telekanalınızda ilk dəfə heç təbrik edir, açılış münasibətlə uğurlar arzu edir işinizdə. Və bu mövzuya diqqət ayırdığınıza, vaxt ayırdığınıza görə sizə minnətdarımı bildirirəm. Buyurun. Standarta gəldikdə, standartla bağlı ümumilikdə beynəlxalq qəbul olunmuş Ümumdünya Ticarət Təşkilatı, Beynəlxalq Standartlaşma Təşkilatı tərəfindən qəbul olunmuş anlayış açıqlaması var. Standart ümumilikdə məhsul və proseslərə, xidmətlərə münasibətdə texniki tələbləri özündə ehtiva edən bir sənəddir. Bu sənədin əsas məqsədi hər bir standartın, hər bir məhsula və yaxud xidmətə münasibətdə standart ola bilər. Standartın əsas məqsədi məhsulun və yaxud xidmətin son nəticə itibari ilə bəlli keyfiyyət, təhlükəsizlik və xüsusiyyətlərə malik olmasına nail olmaq məqsədi ilə istehsal prosesində zaruri lazımi texniki həllərin tədbiqi, zaruri qaydaların, normaların istifadə olunmasıdır. Eyni zamanda standart öz-özlüyündə bu prosesləri tənzimləməklə bərabər daha sonra belə məhsulların sınağını müəyyən edir, sınaq üsullarını müəyyən edir. Eyni zamanda standartlar personala münasibətdə də tədbiq edilə bilər. Standartlaşdırma ümumilikdə bütün sahələrdə tədbiq oluna biləcək bir tənzimləyici alətdir. Və ilk növbədə bu standartın faydası istehsalçıyadır, xidmətlə təmin edənədir, istehlakçıyadır öz növbəsində. İstehlakçıya daha çoxdur. Burada, belə deyək, burada bir tərəfin zərər çəkib, o biri tərəfin xeyir tapması mümkün deyil. Bu elə bir bağlı bir zəncirdir ki, burada mənfəət yalnız hər tərəfli ola bilər. İstehsalçının mənfəəti yalnız istehlakçı məmnuniyyətindən irəli gəlir. Təbii ki. Və bu baxımdan standart və standartlaşdırma sistemi ümumilikdə bütün tərəflərin maraqlarını gözləyən bir alətdir. Bax, girişimdə dediyim kimi, Azərbaycanda bu standartlaşmanın vəziyyəti necədir? Yəni, komitə olaraq standartlar necədir? Siz, yəni, istehlakçının hüquqlarının qorunması ilə bağlı konkret olaraq hansı işlər görülüb komitə yaranandan? Standartlaşdırma, standartların ümumiyyətlə hazırlanması və qəbulu prosesinə gəldikdə belə məlumat vermək istərdim ki, standartın hazırlanması bütün dünyada olduğu kimi Azərbaycan Respublikasında da maraqlı tərəflərin iştirakı ilə baş verir. Standartlaşdırma üzrə texniki komitələr təşkil olunur ki, belə texniki komitələr sahəvi olur. Bu, neft-kimya sahəsi ola bilər, qida sahəsi ola bilər. Bir çox sahələrdə texniki komitələr mövcuddur ki, bu texniki komitələrin də üzvləri istehsalçılar, ictimai təşkilatlar, eyni zamanda tənzimləyici qurumların da iştirakı mümkündür ki, standartın hazırlanmasında və qəbulunda cəlb olunurlar olar proseslərə. Bu mütləq bir şərtdir. Bu mütləq bir şərtdir. Standart ilk növbədə bütün maraqlı tərəflərin fikirlərini və mövqelərini əks etdirən bir sənət olmalıdır. Təbii ki. Bu sənət istehsalçının, istehlakçının maraqlarına irəli gələn konsensus nəticəsində formalaşan bir sənətdir. Bəllidir ki, mütləq tələblər var, təhlükəsizlik meyarları var. Bu meyarlar gözlənilməklə bütün maraqlı tərəflərin bu istehsalatın xüsusiyyətləri, istehlakçının gözləntiləri, bunlardan irəli gələrək kollegial olaraq qəbul olunan bir sənəddir. Bu müstəvidə Milli Standartlaşdırma Qurumu tənzimləyici və əlaqələndirici son nəticədə bu sənədi tərtib edib və qeydiyyata alan, bu sənədin fondunun işini təmin edən bir qurumdur. Ancaq standart yaratma, norma yaratma prosesi o bütün maraqlı tərəflərin iştirakı ilə baş verir. Burada yalnız standartlaşma qurumunun işi deyil. Yəni, bu təcrübə ümumilikdə bütün dünyada beynəlxalq qəbul olmuş təcrübədir. Bu laboratoriya sahəsindəki vəziyyətimiz necədir? Laborator sahədə sınaq və metroloji laboratoriyalarında, laborator bazasında inkişaf etdirilir son illərdə.
mən bu müstəvidə laboratoriyalarımızda maddi texniki baza kifayət qədərdirmi? Yetərlidirmi? Maddi texniki baza bəli, bu gün kifayət qədər inkişaf etmiş səviyyədədir. Qeyd etmək lazımdır ki, meteoroloji sahədə bizim müvafiq etalon laboratoriyalarımız mövcuddur. Bu kütlə, tezlik, temperatur və bir çox digər sahələrdə özünü əks etdirir. Bu laborator etalon baza sənayemizin tələblərinə cavab vermək məqsədilə bizim sənayenin iqtisadiyyatının tələbatına irəli gələrək formalaşdırılmışdır. Qeyd etmək lazımdır ki, bu proses Avropa ekspertlərinin yaxından iştirakı ilə Avropa İttifaqının Twinning layihəsinin tətbiqi ilə birgə həyata keçirilmişdir. Eyni zamanda paralel olaraq digər sınaq laboratoriyaları da mövcuddur. Bunun müstəvidə xüsusilə ərzaq sahəsində, kənd təsərrüfatı sahəsində, məhsullar sahəsində sınaqlar aparan laboratoriyanı qeyd etmək olar ki, bu laboratoriya eyni zamanda Azərbaycan Respublikasında da akreditasiya olunmaqla bərabər, eyni zamanda Almaniyanın akreditasiya qurumu, DAX qurumu tərəfindən də yüksək qiymətləndirilmiş və akreditasiya olunmuşdur. Bir çox sahələrdə bu laboratoriyamız Avropada tanına biləcək sınaq protokolları. Deməli, bu laboratoriyanın verdiyi sınaq protokolları Avropa ölkələri tərəfindən qəbul olunur. Bəli, akreditasiyanın da, bəli, beynəlxalq akreditasiyanın da məqsədi bundan ibarətdir. Ümumilikdə komitənin son dövrdə fəaliyyətindən irəli gələn, yəni fəaliyyəti ilə bağlı yeniliklərdən onu da qeyd etmək lazımdır ki, 2017-ci ilin fevral ayının 10-da cənab prezidentin fərmanıyla komitənin strukturunda institusional təkmilləşdirmə həyata keçirilmişdir. Bu ilk növbədə komitənin tabeliyində mövcud qurumların islahatı, standartlaşdırma, metrologiya, əqli mülkiyyətin qorunması, patent sahəsi və akreditasiya sahəsində müvafiq publik hüquqi şəxs statuslu müstəqil qurumların təsis olunması olmuşdur ki, bugün hal-hazırda standartlaşdırmaya gəldikdə Azərbaycan Standartlar İnstitutu Azərbaycan Respublikasının Milli Standartlaşma Qurumu kimi çıxış edərək artıq Beynəlxalq Standartlaşma Təşkilatına üzv olmuşdur. Eyni zamanda bir çox Avropa tərəfdaşları ilə iki tərəflə əməkdaşlığında müqavilələr imzalamışdır və İnstitutumuz artıq Azərbaycan Respublikasını bu beynəlxalq standartlaşma sistemində təmsil edir. Eyni zamanda Azərbaycan Meteorologiya İnstitutunun uğurlarını da qeyd etmək lazımdır. Qeyd etdiyim kimi, meteoroloji etalon laboratoriyalarının saxlayıcısı olan Milli Meteorologiya Qurumumuz olan Azərbaycan Meteorologiya İnstitutu publik hüquqi şəxs kimi təsis olunduqdan sonra laboratoriyaları regional meteoroloji qurum KOMET tərəfindən, ekspertlər tərəfindən qiymətləndirilmiş və bir çox vacib ölçmə sahələri üzrə beynəlxalq izlənməyə və tanınmaya nail olmuşdur. Müvafiq sertifikat rəsmiləşdirilmişdir. Azərbaycan Respublikasının digər milli qurumu bu sahədə fəaliyyət göstərən, bu tənzimləyici rol oynayan Milli Akreditasiya Qurumudur. Bu Azərbaycan deməli Akreditasiya Mərkəzidir. Akreditasiya Mərkəzinin əsas fəaliyyəti ölkədə mövcud laboratoriyaların və sertifikatlaşma orqanlarının, uyğunluğun qiymətlənməsi orqanlarının akreditasiyasıdır. Beynəlxalq tanınmanı qeyd etdiniz. Burada əsas vacib meyarlardan da biri odur ki, və ölkə rəhbərliyi tərəfindən də qarşımızda komitə qarşısında qoyulan əsas vəzifələrdən biri Azərbaycanda meteoroloji infrastrukturun, sertifikatlaşdırma infrastrukturunun beynəlxalq tanınmasına nail olunmasıdır ki, bu da ilk növbədə Milli Akreditasiya Qurumumuzun, Azərbaycan Akreditasiya Mərkəzinin beynəlxalq təşkilatları üzvlüyüdür. Bu müstəvidə qeyd etmək istərdim ki, Akreditasiya Qurumumuz Avropa Akreditasiya Təşkilatına assosiativ üzv kimi artıq qəbul olunmuşdur. Bu çox mühüm addımdır tam hüquqlu üzvlüyə istiqamətdə və bundan sonra eyni qaydada assosiativ üzv olaraq beynəlxalq laboratoriyaların akreditasiyası təşkilatına da üzv olmuşdur. Bir şey soruşmaq istəyirəm. Bax, bu günləri görülən işlərdən danışdınız. Azərbaycanda istehlakçının standartlaşma komitənin verdiyi sertifikatlara inamı nə qədərdir? Bugün sertifikatlaşmaya inam yetərincədir hesab edirəm. Çünki
Cəmiyyəti də bu bəllidir. Bizim komitənin ictimaiyyətlə əlaqələr fəaliyyətindən də, yəni ictimaiyyətin maarifləndirilməsi, məlumatlandırılması baxımından da sertifikatlaşmanın prinsipləri və mexanizmləri, sertifikatlaşmanın məğzi haqqında ətraflı məlumat verilir. Bayaq qeyd etdiyim kimi, sertifikatlaşma ümumilikdə istehsalatın qiymətləndirilməsinin nəticəsində baş verir, sertifikatın rəsmiləşdirilməsi. Bu, istər məhsulun laborator sınaqlarıdır, istərsə də istehsal sahəsinin qiymətləndirilməsidir. İstehsal sahəsində fəaliyyət göstərən şəxsi heyətin, işçilərin səriştərliyinin qiymətləndirilməsidir, xam malın qiymətləndirilməsidir, laborator sınaqlarıdır. Evet. Ümumilikdə sertifikatlaşdırmanın əsas məqsədi də məhz tərəf müqabillər arasında, istehlakçılar qarşısında istehsalçının etimad qazanmasına yönəlmişdir. Bu, eyni zamanda sertifikatlaşma vasitəsilə istehsalçı məhz təhlükəsizlik meyarlarına, keyfiyyət meyarlarına, təhlükəsizlik meyarlarına yüksək norma və dəyərlərə sadiqliyini bəyan etmiş olur. Hər bir müəssisə sertifikatlaşmanı həyata keçirdikdə sertifikatlaşma müəssisənin istehsal sahəsinin şəffaflığını bəyan edir. Sertifikatlaşma nəticəsində istehsalçı öz istehsal sahəsinə üçüncü tərəfi qiymətləndiriciləri buraxması deməkdir. Bu, ictimaiyyətə, istehlakçıya və ticarətdə tərəf müqabilləri qarşısında açıqlıq, şəffaflığın təmin olunması baxımından etimadlığın qazanmasına bəlidir. Sosial şəbəkələrdə bir də görsək, yəqin ki, rastınıza çıxıb da təbii ki, yumurta və digər məhsullardan bağlı geni dəyişdirilmiş filan, bax, belə bir videolar yerləşdirilir. Bu, Azərbaycana standartlaşmadan kənar necə gələ bilir ki? Belə bir şey mövcuddur mu, ümumiyyətlə? Ümumilikdə qeyd etmək lazımdır ki, dünyada texnika və texnologiyaların, elmin inkişafı ona gətirib çıxarıb ki, artıq sosial şəbəkələrdə və digər mənbələrdə rastlaşdığımız məlumatların hansının real, hansının fantaziya olduğunu müəyyən etmək hərdən çətin olur. Ancaq qeyd etmək lazımdır ki, geni dəyişdirilmiş orqanizmlər, özündə ehtiva edən məhsulların sayı həqiqətən dünyada əmtə dövriyyəsində, xüsusilə qida və kənd təsərrüfatı məhsullarının dövriyyəsində öz payını getdikcə artırır. Təəssüf ki, artırır. Bəli, bu yəqin ki, iqtisadi və komersiya münasibətlərinin inkişafı ilə bağlı bir məsələdir. Azərbaycan Respublikasında bir mənalı olaraq tərkibində geni dəyişdirilmiş orqanizmləri saxlayan, ehtiva edən məhsulların ithalı, istehsalı, satışı ümumiyyətlə qadağandır. Müxtəlif ölkələrdə, dünyada müxtəlif təcrübə yanaşma mövcuddur. Qanunvericilikdə bizdə, bax, onu soruşmaq istəyirdim. Qanunvericiliklə bu tam olaraq qadağan olunubdur. Hətta cinayət məcəlləsində də səhv etmirəmsə buna cinayət məsuliyyəti nəzərdə tutulubdur. Ancaq dünyada müxtəlif yanaşma mövcuddur. İndi burada elə ölkələr var ki, bunu normalaşdırır. İstehlakçının öhdəsinə buraxır. İstehlakçının öhdəsinə seçiminə buraxan ölkələr var. Bəli, əsas markalanma tələbi qoyan ölkələr var ki, istehlakçı bilsin ki, aldığı geni dəyişdirilmiş orqanizmlər özündə saxlayan bir məhsuldur. Bildiyimə görə Birləşmiş Ştatlarda bu daha genişlənir. Mövcuddur, bəli. Bir çox ölkələrdə var. Bizdə qanunvericiliyə riayət olunması baxımından qeyd etmək lazımdır ki, sahibkarlığın və istehsalçıların yerli istehsal imkanlarının genişlənilməsi, artılması və istehlakçılar üçün xüsusi münbit şəraitin yaradılması məqsədi ilə bir çox istehlaklar aparılır. Bundan biri də bildiyiniz kimi sahibkarlıq sahəsində yoxlamaların dayandırılması haqqında qanunvericiliyi qeyd etmək olar. Bu isə öz növbəsində istehsalçılara və idxalçıların istehsalçılarının məsuliyyətini artırmış olur. Çünki tənzimləyici funksiya artıq onların bir növ öz üzərlərinə də düşmüş olur. Çünki istehsalçı artıq sertifikatlaşdırma vasitəsilə, istehsalatının üçüncü tərəflərin qiymətləndirilməsi vasitəsilə həm öz istehsalatına özü nəzarət etmiş olur, qiymətləndirmiş olur, həm də tərəf müqabilləri qarşısında və istehlakçı qarşısında etimad qazanmış olur. Bugünkü gün sertifikatlaşma alətinin, mexanizminin əhəmiyyəti də məhz ondan ibarətdir ki, məcbur edici mexanizmlər minimuma endirildiyi şəraitdə tərəf müqabillər, cəmiyyət, istehsalçılar və istehlakçılar arasında olan münasibətlər bu
normalara, keyfiyyət qaydalarına riayət olunmanı tənzimləməlidir. Təbii ki. Öz növbəsində istehlakçılar da hər hansı bir məhsulu əldə etdikdə çox təəssüf ki, bizdə bu sahədə yanaşma çox zəifdir. Mütləq qaydada həmin məhsulun sertifikatlaşdırılmadığı ilə maraqlanmalıdır. Və istehsalçı bunu təqdim eləməyə də borcludur. Tamamilə doğrudur. Bu, istehsalçının daha çox marağına cavab verir. İstehsalçı, bayaq qeyd etdiyimiz kimi, mən məhsulumu sertifikatlaşdırmışam, mən istehsal sahəmi sertifikatlaşdırmışam bəyan etməklə, mən yüksək keyfiyyət normalarına, təhlükəsizlik meyarlarına sadiqəm deyir. Təbii. Bu, ilk növbədə istehsalçının iqtisadi marağıdır ki, istehsalçı qarşısında, tərəf müqabili qarşısında öz rahatlığını, üstünlüyünü göstərir. Öz üstünlüyünü göstərir və istehsalçı bir məhsulun yüksək keyfiyyətdə istehsal edilməsi üçün bəlli sərmayə qoyur ortaya, əziyyət qoyur, diqqət fikir qoyur və bunun nəticəsi olaraq yalnız keyfiyyətli məhsul ortaya çıxır. Bunun isə rəsmi qiymətləndirilməsi və bəyan olunması yolu istehsalçı qarşısında və yaxud digər ticarət tərəfdaşı qarşısında bunu bəyan etməyin yeganə yolu və dünyada geniş qəbul olunmuş və əsas növü, üsulu məhz sertifikatlaşdırmadır. Niyazi müəllim, siz necə hesab edirsiniz? Bütün məhsullara, yəni istehsal hansısa bir müəssisəsinə sertifikat ümumilikdə verilmək normaldır, yoxsa bütün onların istehsal edildiyi məhsullar sertifikatlaşdırılmalıdır? Sertifikatlaşdırmada bildiyiniz kimi müxtəlif sxemlər mövcuddur. Sertifikatlaşdırma ümumilikdə proseslərə də tətbiq oluna bilər. Ümumilikdə bütün istehsalat sertifikatlaşdırıla bilər. Bu, ilk növbədə həmən istehsalatın buna hazırlığı və istehsal olunan məhsulun xüsusiyyətindən asılı olaraq bu mümkün olur. Eyni zamanda bəlli bir məhsul növünə sertifikatlaşdırma mümkündür və yaxud bəlli bir məhdud partiyanın sertifikatlaşdırması mümkündür. Bu, daha çox sifariş və təklifdən irəli gələn bir meyarlardır, müxtəlif sxemlər mövcuddur, mümkündür tədbiqi. Təbii ki, əgər istehsal sahəsi, əgər sahibkar hər hansı bir sertifikatlaşdırma orqanında sertifikatlaşmanı sifariş edirsə və istehsalatının, bütün istehsal xəttinin sertifikatlaşmasını sifariş edirsə, bu əlbəttə ki, mümkündür. Bu, son nəticədə bu sertifikatlaşdırma bir qiymətləndirmə prosesidir və sertifikatlaşdırma orqanı həmən müəssisəyə gəldikdə onun bütün şəraitini qiymətləndirir, onun əməkdaşlarının standartın tələblərinə görə bəlli səriştərlik səviyyəsini qiymətləndirir, məhsulun laborator sınağını həmən istehsal sahəsində digər şərait, məsələn, metroloji təminat, ölçmə vasitələri müqayisəli yoxlamadan keçibdirmi, tələblərə cavab verirmi, bir çox mərhələli qiymətləndirmənin nəticəsində artıq bütün bu infrastrukturun bəli, həqiqətən quruluşu və təminatı həm metroloji, həm səriştərlik, həm avadanlıq baxımından həqiqətən keyfiyyətli məhsulun istehsalı üçün tam hazırdır və tam yararlıdır. Bu, ümumilikdə istehsalatın sertifikatlaşdırılmasına gəldikdə. Ancaq eyni zamanda məhsulun da, əgər bu adətən bütün istehsalatın sertifikatlaşması böyük həcmdə istehsal sahələrinə və ixraca və yaxud böyük həcmdə ixrala hesablanmış istehsalatlarda tətbiq olunur. Əlbəttə ki, bu mövcuddur və beynəlxalq təcrübədə də ən geniş yayılmış üsullardan biridir. Eyni zamanda bir ixalçı və yaxud ixracatçı bəlli bir məhsul kütləsinin, bəlli bir partiyanın sertifikatlaşmasını tələb edə bilər ki, bunun da öz tələbləri var. Sertifikatlaşma orqanı həmən o hazır məhsul kütləsinin bəlli sayda, bəlli hissələrindən sınaqlar üçün nümunələr götürür, onun saxlanma şəraitində, hansı daşınma şəraitində olubdur və həqiqətən bu tələb olunan standartın tələblərindən irəli gələn daşınma şəraiti varmı və yoxdurmu? Bu meyarlardan müxtəlif, burada mən texniki xüsusiyyətlərə, texniki xırdaqlara varmaq istəməzdim. Yəni, müxtəlif sertifikatlaşma sxemlər mövcuddur ki, bu, bayaq qeyd etdiyim kimi, ilk növbədə sifariş və təklifdən irəli gələn bir məsələdir. Yəzmə, bir şey soruşmaq istəyirdim sizdən. Bu, post-neft dövrünü yaşayırıq biz və cənab prezidentin də xüsusi diqqətində olan qeyri-neft sektorunun inkişafı ilə bağlı digər sahələrinin inkişafı istiqamətində müəyyən işlər görülür. Konkret götürək kənd təsərrüfatı tərəfinin sahəsini. Yeni toxumçuluq məhsulları gəlir,
Ondan sonra Azərbaycanda populyar olmayan məhsulların toxumları gətirilir ki, burada inkişaf elətdirilsin. Bunları yoxlayırsınız ki, onların genində geni dəyişdirilmiş falan şeylər olmasın, maddələr olmasın. Bayaq qeyd etdiyim kimi, burada əsas alət yalnız sertifikatlaşdırma vasitəsində mümkündür. Burada idxalçı və yaxud idxalçıdan o məhsulu əldə edən tərəf sertifikatı tələb edirmi? Mütləq sertifikatlaşmaya cəlb etmə vacibdir burada. Burada yenə o məqama gəlib çıxırıq ki, qeyd etdiyiniz məhsulların idxalçısı, idxal etdiyi bu məhsulun, bu növ məhsulların tələblərə cavab verib-vermədiyini bəyan edirmi? Sertifikatlaşmayan sifariş edirmi? Və yaxud bu məhsulu, idxal edən məhsulu almaq istəyən tərəf daxildə, ölkədə əldə etmək istəyən tərəf onun standartlara, keyfiyyata, normala cavab verdiyindən əmin olmaq istəyirmi? Sertifikatlaşmanı sifariş edirmi? Bəyək qeyd etdiyim kimi, sahibkarlıq sayəsində yoxlamaların dayandırılması haqqında qanunvericilikdən irəli gələrək, burada bir çox hallarda bu məsuliyyət və tənzimləyici rol cəmiyyətin üzərinə və ilk növbədə ticarətdə, istehsalatda olan tərəf müqabillərinin üzərinə düşür ki, keyfiyyətin təhlükəsizliyini bəyan etməsini məhz bu vasitələ edə bilərlər. Bu öz növbəsində bu sertifikatlaşma bir alət olaraq son nəticədə hansı növ məhsulların, hansı həcmdə olan məhsulların hansı keyfiyyət meyarlarına tələb verib-vermədiyi haqqında artıq statistik məlumat da yaratmış olur. Ümumilikdə istehsal olunan hansı məhsulların, hansı istehsal sahələrinin hansı keyfiyyət səviyyəsində cavab verdikləri haqqında məlumat bazası yaradır. Eyni zamanda sertifikatlaşma nəticəsində hər bir müəssisə də öz üzərində aparmalı olduğu işi görmüş olur. Hansı zəif tərəflər, hansı güclü tərəflər var bəlli olmuş olur. Ona görə bu, bayaq qeyd etdiyim kimi, yalnız qiymətləndirmə vasitəsilə, yəni bizim texniki tənzimlə dilində desək, sertifikatlaşma vasitəsilə mümkündür ki, bunun tədbiqi çox vacibdir. Azərbaycan idxal olunan məhsulların keyfiyyət baxımından standartlara cavab verməməsi ilə bağlı sizdə konkret bir ciddi nümunələr var? Yəni, mən istəməzdim konkret olaraq hansısa reklam və yaxud anti-reklam ola biləcək bir məlumatı səsləndirim. Ancaq təbii ki, sertifikatlaşdırma prosesində ki, hal-hazırda bilirsiniz, sertifikatlaşdırma artıq 2012-ci ildən komitə tərəfindən həyata keçirilmir. Bu, Azərbaycan Akreditasiya Qurumu tərəfindən akreditasiya olmuşluğunu qiymətləndirən qurumlar tərəfindən, sertifikatlaşma orqanları tərəfindən həyata keçirilir ki, onların da məlumatları son nəticədə ümumiləşdirilir. Bəli, əlbəttə ki, sertifikatlaşma hər dəfə müsbət nəticələnmir və sertifikatlaşdırılmamış məhsullar sırasında da bu çox rastlaşır və yaxud sertifikatlaşma mərhələsində ortaya çıxan məqamlar olur. Əlbəttə ki, həm idxal olunan məhsulların arasında keyfiyyətə cavab verməyən hallar olur və onlar barədə adiyyat üzrə müvafiq məlumat verilir və tədbir görülür. Eyni zamanda onu da qeyd etmək lazımdır ki, məhz keyfiyyəti aşağı olan, standartın tələblərinə cavab verməyən və təhlükəli məhsulları idxal edən və yaxud istehsal edən tərəf hər zaman sertifikatlaşmadan yayınır, sertifikatlaşmanı sifariş etmir. Yəni, bu məqamlarda cəmiyyətin diqqətli olması çox vacibdir. Təbii ki. Yəni, mən bir şey də soruşacağım sizdən. Kənardan bir qədər kənardan baxanda Qida Təhlükəsizliyi Agentliyindən təxminən eyni işi görülmüş kimi bir təəssürat yaranır. Səlahiyyətlər Qida Təhlükəsizliyi eyni işi eləmək ki, yəni səlahiyyətlər burada ayrılıb, müəyyənləşib, Cənab Prezidentin fərmanından irəli gələrək bu sahədə fəaliyyət göstərən, müxtəlif fəaliyyəti həyata keçirən, ancaq eyni məqsədlə fəaliyyət göstərən müxtəlif nazirliklərin səlahiyyətləri ötürülmüşdür Qida Təhlükəsizliyi Agentliyinə ki, bu sahədə təkrarçılıq baş verməsin, vahid bir qurum tərəfindən həyata keçirilsin. Qida Təhlükəsizliyi qurumu hər bir dövlətdə, müasir dövlətlərdə mövcuddur. Bunun əsas məqsədi həmən ölkədə, həmən iqtisadiyyatda olan istehsal və yaxud idxal və yaxud daşınan, saxlanılan bütün qida təyinatlı məhsulların bəlli təhlükəsizlik tələblərinə cavab verməsində nəzarət etməkdir. Hal-hazırda Standartlaşdırma Komitəsi və onun Azərbaycan Standartlaşma İnstitutu
bu həm qida sahəsində, həm qeyri-qida sahəsində standartlaşdırma prosesini, standartlaşma sahəsində dövlət siyasətini həyata keçirən qurumdur. Standartlaşdırma təbii ki, qida məhsullarına da münasibətdə normativ texniki sənədlər, standartlar mövcuddur və bu da daim inkişaf edən bir prosesdir. Eyni zamanda, mən burada yaxşı sual verdiniz, texniki tənzimatla qanunvericiliyə də gəlməliyik. Eyni zamanda dövlətin mütləq tələbləri olur, minimal mütləq təhlükəsizlik tələbləri olur ki, standartlar da özündə həmən tələbləri ehtiva edir. Burada minimal təhlükəsizlik tələbləri tələblərindən savayı, keyfiyyət, bəlli keyfiyyət xassə və xüsusiyyətləri, bu da təklif və tələbatdan irəli gələn, iqtisadi münasibətlərdən irəli gələn məhsulun xassələri, xüsusiyyətləri olur. Əsas burada mütləq və məcburi rəyat olunan o minimal təhlükəsizlik tələbləridir. Ancaq bu tələbləri rəyat olunmaqla məhsulun, eyni məhsulun müxtəlif formaları ola bilər, müxtəlif xassə və xüsusiyyətləri ola bilər. Hər bir öz-özlüyündə təhlükəsizlik tələblərinə cavab vermiş ola bilər. Ancaq bu məhsulların müxtəlifliyi və təklif və tələbatın tənzimlənməsi baxımından əsas rolu burada artıq standartlaşdırma həyata keçirir və standartlarda artıq bu, bayaq qeyd etdiyimiz kimi, maraqlı tərəflərin iştirakı ilə tərtib olunan, hazırlanan standartlarda özünün əksini tapmış olur. Bu baxımdan xüsusi qeyd etmək lazımdır ki, bildiyiniz kimi birinci oxunuşda artıq Milli Məclisdə birinci oxunuş olmuşdur Azərbaycan Respublikasının texniki tənzimi haqqında qanunu layihəsi və standartlaşdırma haqqında yeni qanun layihələri oxunuşdan keçmişdir birinci oxunuşda. Bu qanun layihələri bütövlükdə bu sahədə sistem dəyişikliyi gətirən bir qanun layihələridir. Bunların əsas məqsədi qeyd etdiyimiz kimi Cənab Prezidentin göstərişlərindən və komitənin fəaliyyətinin təşkilləşdirilməsinə dair fərmanlarından irəli gələn ölkəmizdəki texniki tənzimləmə standartlaşma sisteminin beynəlxalq texniki tənzimləmə sistemi ilə, standartlaşma sistemi ilə uzlaşdırılmasıdır, yaxınlaşdırılmasıdır ki, bunun əsas məqsədi ölkəmizdə istehsal olunan məhsulların bu istehsalat prosesləri üzərində texniki tənzimləmənin beynəlxalq meyarlara, beynəlxalq tələblərə uyğunlaşdırmaqdır ki, bu daha sonra beynəlxalq ticarətdə, beynəlxalq iqtisadi münasibətlərdə mümkün texniki bariyerləri aradan qaldırmış olsun. Bu qanunvericilik sisteminə keçidlə qeyd etdiyimiz kimi dövlətin müəyyən etdiyi minimal təhlükəsizlik tələbləri olur məhsullara münasibətdə. Bu artıq standartlarla müəyyən edilmir. Ancaq eyni zamanda texniki tənzimləmə qanunvericiliyindən bütün dünya təcrübəsində olduğu kimi standartlaşdırma infrastrukturunun sisteminin mövcudluğu mütləq edir. Standartlaşdırma vasitəsi ilə istehsalçı və istehlakçı arasında, ticarətdə tərəf müqabirlər arasında, onların təkliflərini və tələbatları arasında olan münasibətləri tənzimləyən bir sistemdir. Və ən əsası, biz minimal təhlükəsizlik tələblərindən danışırıq, ancaq ən əsası burada müxtəlif keyfiyyət meyarlarıdır ki, keyfiyyət bir çox hallarda bir eyni məhsul müxtəlif tələbatdan və təklifdən irəli gələrək müxtəlif keyfiyyət xassə və xüsusiyyətlərinə malik ola bilər ki, bu artıq standartlaşdırma və texniki tənzimləmə ilə həyata keçirilir. Standartlaşdırma vasitəsilə və uyğunlaşdırılmış beynəlxalq unifikasiya olmuş standartlar vasitəsilə, bu standartlara uyğunluğa sertifikatlaşdırma vasitəsilə ölkələr arası ticarət də tənzimlənir. Bayaq qeyd etdiyim kimi Azərbaycan Standartlar İnstitutu Beynəlxalq Standartlaşma Təşkilatına da üzv olmuşdur. Beynəlxalq Standartlaşma Təşkilatına demək olar ki, bütün dünyanın ölkələri üzvdür. Əsas inkişaf etmiş ölkələri xüsusi fəaldır bu təşkilat çərçivəsində ki, burada da məqsəd ümumi işlənib hazırlanmış standartları tətbiq etməklə və bu standartlara uyğunluğa sertifikatlaşma vasitəsi ilə məhsul və xidmətlərin dövriyyəsində sərhədlər arası texniki maneələrin aradan qaldırılmasıdır, qarşılıqlı tanınmaya nail olmaqdır. Təbii. Bu standartlaşdırmanın bu müstəvidə rolu bundan ibarətdir. Mən sizə təşəkkür edirəm, Niyazi müəllim. Çox sağ olun, dəvətimizi qəbul etdiniz, ətraflı izahatınız üçün çox sağ olun, minnətdaram. Bir də xatırladım ki, qonağımız standartlaşma, metrologiya və patent üzrə Dövlət Komitəsinin sədr müavini Niyazi Rəhimov idi. Biz mütləq görüşəcəyik, sağlıq olsun.